Pasientimiz kız uşağıdır, cavan kız uşağıdır. Daxili qan axmadır. Görürsünüz, qarın boşluğuna girmişik. Laxtaları görürük. Sərbəst qan görürük burada. Həstədə sağ yumurtalığın kistası partlayıb. Bütün kiçik çanaq qanla doludur. İndi laparoskopik üsulla, kəsiksiz üsulla əməliyyat edirik. 15 dəqiqə ərzində qanama da dayandırılacaq. Partlamış kistə də götürüləcək və xəstənin həyatı kəsiksiz üsulla həyatı xilas olunacaq.